Yeni Azərbaycan Partiyası Lənkəran Şəhər Təşkilatının video formatda 11-ci hesabat konferansı keçirilib. Hesabat məruzəsi ilə çıxış edən YAP Lənkəran Şəhər Təşkilatının sədri Möhbət Babayev bildirib ki, YAP bugün sürətlə inkişaf edən, xalqımızın bütün təbəqələrini özündə birləşdirən, möhkəm sosial bazası olan qüdrətli siyasi qüvvəyə çevrilib. Yarandığı gündən Ulu Öndər Heydər Əliyevin siyasi rəhbərliyi ilə müstəqilliyimizin möhkəmlənməsi, dövlətçiliyimizin inkişafı və xalqımızın tərəqqisi yolunda misilsiz xidmətlər göstərmiş Yeni Azərbaycan Partiyası, Prezident İlham Əliyevin sədirliyi ilə ölkəmizin ictimai-siyasi həyatında ən qabaqcıl mövqe tutur. Qeyd olunub ki, YAP Lənkəran Şəhər Təşkilatının 142 ərazi ilk partiya təşkilatında 11.602 partiya üzvü təmsil olunur. Onlardan 43%-ni qadınlar, 20%-ni gənclər təşkil edir. Sonra YAP Lənkəran Şəhər Təşkilatı Nəzarət Təftiş Qrupunun sədri Nibuvvət Allahverdiyevin hesabatı dinlənilib. Müzakirələr zamanı Milli Məclisin Müdafiə, Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin sədri Ziyafət Əskərov, Şəhər Təşkilatının İdarə Heyətinin üzvü, Lənkəran Dövlət Universiteti Ərazi İlk Partiya Təşkilatının sədri Şəhid Atası Kamran Kazımov, Şəhər Təşkilatının İdarə Heyətinin üzvü, Lənkəran Şəhər Təhsil Şöbəsi Ərazi İlk Partiya Təşkilatının sədri Güloğlan Bağırov, YAP Lənkəran Dövlət Universiteti nəzdində Sosial və Aqrar Texnoloji Kollec Ərazi İlk Partiya Təşkilatının sədri Ruslan Həmidov çıxış edərək hesabat dövrü ərzində görülən işlərdən bəhs ediblər. Konfransda çıxış edən YAP Mərkəzi Aparatının Təşkilat Şöbəsinin müdiri Əhliman Tağıyev bildirib ki, bugün ümumili liderin siyasi kursunun layiqli davamçısı, ölkə prezidenti, Yeni Azərbaycan Partiyasının sədri İlham Əliyevin həyata keçirdiyi siyasət ölkəmizə böyük nüfuz qazandırıb. Azərbaycanı qalib ölkəyə çevirib. Prezident İlham Əliyevin sədirliyi ilə yeni reallıqların qarşıdakı illər üçün müəyyənləşdirdiyi hədəflərə yüksək səviyyədə nail olmaq potensialına, gücünə malikdir. YAP-ın 29 ildə əldə etdiyi uğurlardan bəhs edən Əhliman Tağıyev vurğulayıb ki, hər bir siyasi təşkilat mütəmadi olaraq yenilənməli, ideoloji prinsiplərini yeni dövrün tələblərinə uyğunlaşdırmalı, funksional və struktur islahatları baxımından dövrün çağırışlarına cavab verməlidir. Konfransda YAP Lənkəran Şəhər Təşkilatının hesabat dövrü ərzindəki fəaliyyəti qənaətbəxş qiymətləndirilib.